Gustavo chegou no balão, vai gol! Caramba, é sabate! Tamamıyla boş bırakmıştı Cemal müdafiyesi onu. Musa Qurbanlı bu oyunda dubledi. Fakri Kandıralı ötürmə. Gəl meydan çatsa tərəf. Və təbii ki Musa Qurbanlıdır. Musa Qurbanlı sadəcə 5-2 yaxın planda bizə göstərdilər. Amma qolu vuran Musa Qurbanlı idi. Demək olar ki boş qapıdan keçirir top. Musa Qurbanlı. Filip Ozoviç. Ozoviç və top qapıda da. Filip Ozoviç.